Dövlət Sərhəd Xidmətinin əməkdaşlarını güllələyən şəxs saxlanılıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, mayın 15-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin xidməti ərazisində Yardımlı rayonunun Gəndərə kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti sahəsində 3 nəfər naməlum şəxs Azərbaycan Respublikasının mühafizə olunan dövlət sərhəddini nəzarət buraxılış məntəqəsindən kənarda qanunsuz olaraq keçərkən Dövlət Sərhəd Xidmətinin əməkdaşlarının qanuni tələblərinə tabe olmayaraq onlara odlu silahdan atəş açmış və nəticədə xidməti vəzifələrini icra edən baş leytenant Samir Eyvazov və kiçik gizir Fərid Alimov həlak olublar. Keçirilmiş əməliyyat tədbirləri nəticəsində sərhəd pozucularından biri saxlanmış, saxlanılan şəxsin İran İslam Respublikasının vətəndaşı Bərci Həsənli Novruz olması müəyyən edilib. Hadisə yerinə baxış zamanı sərhəd pozucularının qanunsuz yolla ölkə ərazisinə gətirdikləri narkotik vasitə hesab olunan 3840 gram marixuana və digər narkotik vasitələrin həbi, eləcə də odlu silaha aid gilizlər və digər maddi sübutlar aşkar olunaraq götürülmüşdür. İstintak zamanı Bərci Həsənli Novruzoğlu şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Cinayət işi Baş Prokurorluğun rəhbərliyi tərəfindən nəzarətə götürülüb.